Salam değerli kanal izleyicileri. Abiturientlere destek videomuz devam ediyor. Bugün artık demin test toplusunun, tavşırıklar toplusundan ikinci mevzu olan elektrik tutumu, elektrik sahasının enerjisine ait olacak. Videonu beğenmeyi, paylaşmayı, destek olmayı unutmayarak videolarımızın devamlı olmasını isteriz. Deməli, birinci sual, yüklənmiş kondensatorun bir lövhəsindəki yükü miqdarı göstərilmişdir. O biri lövhədəki yükü miqdarı nəyə bərabərdir? Kondensatoru bilirsiniz ki, elektrik yükünü toplamaq üçün, elektrik sahəsi enerjisini toplamaq üçün istifadə olunan qurğudur. Onun iki lövhəsi var. Ən sadə kondensatorun lövhələrdən biri müsbət Q yükü ilə yüklənir, digəri isə mənfi Q yükü ilə yüklənir. Deməli, sol tərəf burada müsbət 20 isə sağ tərəfi olacaq mənfi 20 millikulon. İkinci sual. Sabit gərginlik mənbəyini kondensatorla bataryasının hansı nöqtələrinə qoşsaq toplanan yükün miqdarı ən kiçik olar? Bilirik ki, Q bərabərdir CU düsturuna əsasən təyin olunur. Şərtdə verilib ki, sabit gərginlik mənbəyinə qoşulub. Deməli, U sabitdir. Yükün miqdarının kiçik olması üçün bura K yazıram, kiçik. Deməli, ümumi tutum necə olmalıdır? Kiçik olmalıdır ki, yük ən kiçik olsun. Diqqət edirik. Deməli, 1 ilə 2-ni bağlasaq, yəni kondensatorun deməli, kondensatorun mənbəyə 1 və 2 sıxacları vasitəsilə birləşdirsək və ya 2, 3 və ya 3, 4 sıxacı ilə birləşdirsək, mən bura qeyd edirəm 1, 2 və ya 2, 3 və ya 3, 4. Deməli, hər qonşu 2 sıxacın arasında bir dənə kondensator yerləşdiyinə görə tutum olacaq C. 1 ilə 3 və ya 2 ilə 4-ü qoşduqda, 1 ilə 3 və ya 2 ilə 4-ü qoşduqda isə 2 kondensator ardıcıl birləşmiş olur. Eyni tutumlu kondensatorlar ardıcıl birləşəndə ümumi tutum birinin tutumu bölünsün sayı bərabərdir. 2 dənəsi ardıcıl birləşdiyinə görə olacaq C bölünsün 2. Qaldı bir dənə 1 ilə 4. 1 ilə 4-ü birləşdirdikdə isə 1 ilə 4-ün arasında gördüyünüz kimi 3 dənə kondensator ardıcıl vəziyyətdə düzülüb. Onda C1-4 bərabər olar C bölünsün 3-ə. Deməli, nə qədər çox kondensatoru ardıcıl birləşdirsək, tutum o qədər az olacaq və ümumi yük də az olar. Deməli, doğru cavab olacaq burada 1-4 C variantı. Ən böyük olar sualını soruşsa, cavab 1-2 də ola bilər, 2-3 də ola bilər. 3-4 də ola bilər. 3. Müstəvi kondensatorun lövhələrdən hər birinin sahəsini 2 dəfə azaltdıqda onun tutumu necə dəyişər? Lövhə arası məsafə sabitdir. Bilirik ki, müstəvi kondensatorun tutumu C bərabərdir. Epsilon 0 S bölünsün D düsturu ilə hesablanır. Lövhələr arasındakı məsafə D sabitdir. Kondensatorun tutumu bir lövhənin sahəsindən düz asılıdır. Lövhələrdən birinin sahəsini 2 dəfə azaltdıqda, deməli, tutum da 2 dəfə azalar. 4. CD bölünsün epsilon S ifadəsi ilə hansı fiziki kəmiyyət təyin olunur? C-nin əvəzinə yaza bilərik epsilon 0 S böl D bölünsün epsilon S. Yuxarıda D var. D-ni də qoysaq yerinə. Buradan ixtisarlar gelir. Epsilon S-lər ixtisar olunar. D-lər ixtisar olunar. Yerdə qalar epsilon 0. Epsilon 0 da elektrik sabitidir. Deməli, doğru cavab olar A variantı. 5. Kondensatorlardakı gərginlikli arasında hansı münasibət doğrudur? Burada görürük ki, C1 və C2 tutumlu kondensatorlar ardıcıl birləşib. Ardıcıl birləşmədə yüklər bərabərdir. Onda yaza bilərik ki, Q1-in əvəzinə C1 vur U1, C2 vurulsun U2. Yəni, burada Q-lər sabit olduğuna görə U ilə C tərs asılı olur. C1-in əvəzinə 4C vurulsun gərginlik U1-dir. C vurulsun U2. Buradan C-ləri ixtisar eləsək, alınar U2 bərabərdir 4U1-ə. U2 bərabər 4U1 olan variant da A variantına uyğun gəlir.
Müstəvi kondensatın lövhələr arasındakı boşluğu direktrik nüfuzluğu 7 olan direktriklə doldurduqda onun tutumu necə dəyişər? Bilirik ki, müstəvi hava kondensatının tutumu S0-dır. Onu direktriklə doldurduqda deməli göstərə bilərik. Hava kondensatorsa direktrik nüfuzluğu 1-dir. Epsilon 0 S bölü D şəklində yaza bilərik. S2 bərabərdir epsilon, epsilon 0 S bölünsün D. Burada əvəzləmə eləsək, epsilon 0 S-in əvəzinə yaza bilərik S1. Onda alınar epsilon S1, S1 də S0-dır. Yerinə qoyarıq epsilon əvəzinə 7, 7 S0. Deməli, direktrik daxil etdikdə kondensatorun lövhələri arasına tutum epsilon dəfə artar. Çıxartdıqda isə epsilon dəfə azalar. Burada daxil edilir və ya doldurulur. Deməli, 7 dəfə artar. 7-ci sual. Kondensatorun bir lövhəsinin yükü müsbət 40, o biri lövhəsinin yükü mənfi 40-dır. Kondensatorun yükü nə qədərdir? Kondensatorun yükü dedikdə lövhələrdən birindəki yükün modulu nəzərdə tutulur. Deməli, olacaq müsbət 40 mikrokulon. 8. İkinci sxemdəki kondensatorlar batareyasının tutumunun birinci sxemdəki kondensatorlar batareyasının tutumuna olan nisbətini hesablayın. Əvvəlcə birinci sxemdəki tutumu hesablayaq. S1 bərabərdir. 3 dənə kondensator, eyni tutumlu kondensator ardıcı birləşdiyindən ümumi tutumu olacaq S bölünsün 3. İkinci sxemdə isə S2 bərabərdir. İkisi ardıcıldır. S bölü 2. Aşağıdakı ikisi də ardıcıldır. S bölü 2, S bölü 2. 2 dənə S bölü 2 verilib. Onda nə edirik? Sayına vururuq. Olacaq cəm S-yə bərabər. Deməli, S2 bərabərdir S-yə. Bizdən nəyə soruşur? İkincinin tutumunun birinciyə nisbəti. S2 bölünsün S1. S bölünsün S bölü 3. S-lər ixtisar olunar. Nisbət 3'ə bərabər olar. Doğru cavab C. 9. Elektrik sahəsinin enerji sıxlığının vahidi hansıdır? Enerji sıxlığı vahid həcmə düşən enerjidir və ya enerjinin həcmə olan nisbətidir. Joule bölünsün metrin kubu olar. Doğru cavab Y. 10-cu sual. K açanı qapadıqda tutumu S1 olan kondensatorun yükü necə dəyişər? Əvvəlcə baxırıq. S1 və S2 bərabərdir. Ardıcı birləşmə olduğuna görə açar-açıq vəziyyətdə onların yükləri də bərabərdir. Deməli, gərginliklər də bərabər olmalıdır. Ardıcı birləşmədə bilirik ki, gərginlik, ümumi gərginlik ayrı-ayrı kondensatorlardakı gərginliklərin cəminə bərabərdir. Ona görə nə edə bilərik? Ümumi gərginlik udursa, tutumlar, yüklər eyni olduğuna görə gərginliklər də bərabərdir. Deməli, hər bir kondensatora U bölünsün 2 qədər gərginlik düşür. Nə zaman? Açar-açıq vəziyyətdə olduqda. Deməli, yaza bilərəm, birincinin gərginliyi əvvəl nə qədər idi? U bölünsün 2 qədər idi. Deməli, yükü isə Q1. Tutumlar eynidir. S ilə işarə edərik. S ilə. S vurulsun U böl 2. Açarı bağladıqda isə, açarı bağladıqda, bunu başqa rənglə göstərim. S2 kondensatoru qısa qapanır, yəni işləmir. Bütün gərginlik hara düşər? Birinci kondensatorun üzərinə düşər. Onda gərginlik olacaq U. Deməli, U2 deməli U1 işləyir, yəni birincinin sonrakı gərginliyi nəyə bərabər oldu? Ümumi gərginliyə, yəni U-ya bərabər oldu. Onda Q1 iştirik. Birincinin sonraki yükü bərabərdir. S dəyişməz burada. S vurulsun U-ya bərabər olar. Deməli, əvvəlcə Q1 SU bölü 2 idi. Burada nə edə bilərik? SU 2 Q1-dir. Yerinə yaza bilərik 2 Q1. Deməli, K açarını qapadıqda birinci kondensatorun yükü 2 dəfə artar. Doğru cavab olar D variantı.
Geldik 11. test tapşırığına. Yüklenerek cereyan membeğinden ayrılmış. Membeden ayrılırsa bilirik ki kondensatörün yükü sabit olur. Q konstant. Koşulu kaldıkta ise sabit gergin membeğine U sabit olur. Bizden elektrometrin gösterişini soruşurlar. Necə dəyişir? Ve lövhe arasındaki direktriki çıxardıqda. Buna xüsusi dikkat edirik. Potensiallar fərqi U bərabərdir. Q bölünsün S'ye. O da bərabərdir. Q bölünsün epsilon 0 S böl D'dir. D qalxacaq yuxarı. Deməli Q sabitdir. D sabitdir. Çünki məsafəni dəyişməyiblər. Digər kəmiyyətlər sabitdir. U epsilondan necə asılıdır? Deməli tərs asılıdır. Çıxardıqda deməli məxrəc 2 dəfə azaldığına görə Məxrəc 2 dəfə azaldığından gərginlik 2 dəfə artar. Eğer size bu qarışıq gelirse, ne deyirsiniz? U bərabərdir. Q bölse deyirik. Q sabitdir. Dielektriki çıxardıqda tutum. Epsilon dəfə azalır. Yəni 2 dəfə azalır. Gərginlik 2 dəfə artır. İkincisi daha tez həll oluna bilən üsuldur. Doğru cevap olacaq. 2 dəfə artar. A variantı. Verilmiş kondensatorun elektrik tutumunun onun yükünden asılı grafiği hansıdır? Verilmiş tutumlu kondensatorun tutumu yükten ve gerginlikten asılı değil. Çünkü gerginliği değişende onun yükü değişir ve Q ile U birbirinden düz asılıdır. Onda S de Q'den U'dan asılı olmaz. Doğru cevap B. S asılıdır neden? Müstəvi kondensator epsilon 0 S bölünsün D. Bu kəmiyyətlərdən epsilondan düz, S-dən düz, D-dən isə tərs asılıdır. 13. Birinci kondensatorun lövhələr arasındakı gərginlik U olarsa, birincinin lövhələr arasındakı gərginlik U olarsa, M və N nöqtə arasındakı gərginlik nəyə bərabər olar? Deməli bizdən U, M, N-i soruşurlar. U, M, N. S1 və S2 tutumlu kondensatorlar ardıcıl birləşdiyindən ümumi gərginlik ayrı-ayrı kondensatorun gərginlikləri cəminə bərabər olar. Yəni U1 üstə gəlsin, U2-yə bərabər olar. Ona görə biz nə eləməliyik? U2-ni tapmalıyıq, sonra gətirib yerinə qoymalıyıq. Ardıcıl birləşmədə yüklər bərabər olduğuna görə, onda Q1-in əvəzinə yazıram S vurulsun U, çünki U1 U-ya bərabərdir. Bərabərdir 4S vurulsun U2'ye. Buradan S'leri ixtisar eləsək, U2 bərabər olur. U bölünsün 4'e. U böl 4. Bize de bunların cəmi lazımdır. U üstte gelsin U böl 4. Yani 1 üstte gel 4'te 1. 4'te 5 eder. 4'te 5 U. Doğru cevap C. 14. Müstəvi kondensator sabit gerginlik membeğine koşulmuştur. Kondensatorun lövhələr arasında direktrik daxil etdikdə tutum ve yük necə dəyişir? Demek sabit gerginlik membeğine koşulubsa U sabittir. Demek Q beraberdir. S vurulsun U'ya. U sabittir. Lövhələr arasında direktrik daxil etdikdə tutum artar. Demek gerginlik sabit. Tutum artıbsa deməli yük də artar. Hər ikisi artar variantı olacaq. Deməli doğru cavab B. 15. Kondensatorların gərginliklər arasında hansı münasibət doğrudur? Şagirdlərin çox vaxt səhv elədiyi, amma sadə olan suallardan biridir. Bunlar baxılan vəziyyətdə paralel görünsə də ardıcıl birləşmədir. Nə edə bilərik? Kondensatorun qoşulduğu dövrənin sıxaclarından birinə müsbət, birinə mənfi deyirik. Deyək ki, A qütbündən B qütbünə qələmi götürmədən bir dəfə gedə biliriksə, bunlar bir-birinə ardıcıldır. Və ya sıxacların uclarından tutub bunları aralamaq mümkündürsə, bu ardıcıl birləşmədir. Ardıcıl birləşmədə yuxarıdakı sualda dediyimiz kimi yüklər bərabərdir. Onda yaza bilərik S1, U1. Bərabərdir S2 vurulsun U2'ye. S1'in əvəzinə S yazırıq, vurulsun U1. S2'nin əvəzinə də 4S
yazırıq, vurulsun. U2 S-lər ixtisar olunar. U1 bərabər olacaq 4 U2-yə. U1-in 4 U2-yə bərabər olduğu variant A variantıdır. Növbəti sual 16. Müstəvi kondensatın yükünün lövhə arasında məsafədən asılı qrafiki verilib. Bu kondensatorun elektrik sahəsinin intensivliyinin lövhə arasındakı məsafədən asılı qrafiki hansıdır? Lövhə arasındakı sahə sabitdir. Deməli, nə edirik? İntensivliyin düsturunu yazarıq. Y bərabərdir. U bölünsün D. Bunun əvəzinə yazarıq. Q bölünsün S. Burada D. Sadələşmə aparaq. Q bölünsün S vur D. S-nin də əvəzinə yazarıq. Epsilon, epsilon 0 S böl D vurulsun D. Buradan D-lər ixtisar olunar. Yerdə qalar Q bölünsün epsilon, epsilon 0 S. Gördüyünüz kimi D-lər ixtisar olunur. Yük sabitdir. İntensivlik epsilondan və S-dən tərs asılıdır. D-dən isə asılı deyil. Doğru cavab olacaq C. Əgər gərginlik sabit olsaydı, birinci yazdığımız düstur Y bərabərdir U böl D-yə görə Y D-dən tərs asılı olardı. Növbəti sual 17. Deməli, S1 kondensatın lövhə arasına D dielektrik daxil etdikdə köynəklər arasında gərginliklər üçün hansı münasibət doğrudur? Deməli, ən azından nəyə diqqət eləməlisiniz? Səhv variantlara çıxmaq üçün ardıcıl birləşmədir, ümumi gərginlik ayrı-ayrı gərginliklərin cəminə bərabərdir. Ümumi gərginlik sabit olduğundan gərginliklərin biri mütləq artmalıdır, digəri azalmalıdır. Deməli, hansı variantlar ola bilməz? Biri sabit, digəri artan və ya azalan. İkisi dəyişməz. İki artan, iki azalan variantları çıxırıq. Deməli, A ola bilməz, çünki dəyişməz var burada. Y ola bilməz, dəyişməzdir. Artar-artar variantları da olmaz. Əgər bunun həllini tapa bilmirsinizsə, ən pis halda 50-50-yə atıb tuta bilərsiniz. Amma biz nə edəcəyik? Bunun həllinə baxırıq. Deməli, buradan nə edə bilərik? U bərabərdir, yaza bilərik. U1 bərabərdir. Ümumi yükün əvəzinə Q bölünsün S1 yazarıq. Burada Q ayrı-ayrı kondensatorların yükü, o da bərabərdir sistemin yükünə. Onda nə yaza bilərəm? S ardıcıl vurulsun U, Q-nin əvəzinə yazırım. Ümumi yük, ümumi tutum, vurulsun ümumi gərginlikdir. Bölünsün S1. Sonra ardıcıl birləşmədə ümumi tutumu necə tapırdıq? Hasil bölünsün cəm S1, üstə gəl S2, aşağıda S1-dir, vurulsun U. Buradan gördük ki, S1-lər ixtisar olunur. Yerdə nə qalır? Deməli, S2 vurulsun U, bu ümumi gərginlikdir. Məxrəcdə də S1 üstə gəlsin, S2 qalır. Deməli, ümumi gərginlik sabitdir. İkinci kondensatının üzərində heç bir dəyişiklik aparılmayıb. Dielektrik daxil edilməyib, çıxarılmayıb, sahə dəyişməyib, məsafə dəyişməyib. Deməli, S2 də sabitdir. Sabit olanları dairəyə aldım. Birinci kondensatorun lövhələr arasında dielektrik daxil etdikdə onun tutumu artır. S1 məxrəcdə olduğuna görə və artdığına görə, deməli U1 azalmalıdır. U1 azalırsa U2 artmalıdır. Doğru cavab D-dir. Eyni qayda ilə siz U2-ni də tapa bilərsiniz. Burada yer biraz balaca olduğuna görə mən yerləşdirməkdə çətinlik çəkirəm, amma yenə yazmağa çalışıram. Deməli, onda U2 bərabərdir. Yenə burada Q bölünsün S2 yazaram və ardıcıl birləşmədə S1 vur S2 bölünsün S1 üstə gəl S2 vurulsun U. Bu ümumi yükdür, bölürəm S2-yə. Bu zaman S2-lər ixtisar olunar, yerdə qalar S1 vurulsun U bölünsün S1 üstə gəlsin S2. U ümumi gərginlikdir, dəyişməyib. S2 dəyişməyib. Burada görürük ki, həm surətdə S1 var, həm də məxrəcdə. Yəni, nə edərik? Hər tərəfini S1-ə bölə bilərik və ya buna diqqət edərsiniz.
Yuxarıda hasildir, aşağıda cəm. Hasil daha sürətlə dəyişdiyinə görə biz ona baxa bilərik. S1 artdığına görə deməli hasil artır, U2 də artar. Nə demişdik? U1 azalırsa U2 mütləq artmalıdır ki, cəm sabit qalsın. Doğru cavab D oldu. 18. İkinci kondensatorun lövhələr arasındakı gərginlik 12 voltdur. Birinci kondensatorun elektrik tutumu nəyə bərabərdir? Diqqət edək, ümumi gərginlik verilib və ikinci kondensatorun lövhələr arasındakı gərginlik verilib. Cəm 18-dir, toplananlardan biri 12-dir. Deməli, U1 neçə olmalıdır? 6 volt olmalıdır ki, cəm 18 olsun. Sonra nə edirik? Kondensatorların ardıcı birləşdiyini nəzərə alırıq. Yazırıq ki, Q1 bərabərdir Q2-yə. Q1-in əvəzinə S1 vurulsun U1. U1 də 6-dır, bərabərdir. S2 vurulsun U2. Buradan 6 ilə 12 ixtisar gedər. Qalar 9 vur 2. Yəni S1 bərabərdir 18-ə. Deməli, 6 ilə 12-ni ixtisar eləsək, burada 2, burada 1 qaldı. S1 oldu 18 mikrofarad. 19. Elektrik tutumları S1 və S2 olan kondensatorla sabit gərilim mənbəyinə qoşulub, onların yükləri və gərginlikləri enerji arasında hansı münasibət doğrudur? Deməli, bunlar ardıcıl birləşdiyinə görə onların yükləri bərabər olmalıdır. Q1, Q2-yə bərabərdir. U isə U bərabərdir Q böl S. Deməli, U S-dən tərs asılıdır. Onda belə də yaza bilərik ki, bizdə böyükdür, kiçikdir soruşur. Burada görürük ki, S1 S-yə bərabərdir. S2 3 S-yə bərabərdir. Yəni, S2 S1-dən böyükdür. S-si böyük olanın U-su kiçik olacaq. Deməli, U2 kiçikdir U1-dən. U1 böyük olmalıdır. Doğru cavablardan biri də 3-dür. Bir də bizdən enerjini soruşurlar. Deməli, bunlar ardıcıl birləşdiyinə görə gərginliklər, yükləri bərabərdir. Onda enerjinin Q kvadratı böl 2S düsturundan istifadə edərik. Yenə tutumu böyük olanın enerjisi kiçik olacaq. Onda nə yaza bilərik? W2 kiçikdir W1-dən. Çünki S2 böyükdür. 2 kiçikdir 1-dən və ya 1 böyükdür 2-dən. Doğru cavab olacaq burada 2, 3, 5. Nəhayət 20-ci suala gəldik, çatdıq. Elektrik tutumları S1, S2, S3 bərabər olan 3 kondensator şəkildə kimi sabit gərginlik mənbəyinə qoşulub, uyğunluğu müəyyən edin. İkinci kondensatorun lövhələr arasındakı gərginlik U olarsa, birincinin könəkləri arasındakı gərginlik, üçüncünün və mənbəyin qütblərindəki gərginliyi üçün uyğunluğu müəyyən etməliyik. Baxıram, U2 U-ya bərabərdir. İkinci və üçüncü kondensatorlar paralel birləşdiyinə görə onların gərginlikləri eyni olur. Deməli, onda üçüncü kondensatorunda könəklər arasındakı gərginlik nəyə bərabər olmalıdır? U-ya. İkinciyə uyğun gəlir A variantı. Deməli, sonra bizdən nəyi soruşur? Birincinin. Deməli, burada yükün saxlanmasından istifadə edə bilərik. Q1 2 yerə bölünür. Q2 üstə gəlsin. Q3. Q1-in əvəzinə yaza bilərəm. SU1. Tutum vurulsun gərginliyi U1-dir. İkinci üçün yaza bilərəm. S gərginlik U2-dir. U2-dir. Onda yerinə U yaza bilərik birbaşa. SU olsun. SU. Üçüncünün de yükü olacak. S vurulsun U. S vurulsun U. Buradan da görürük ki S1 U bərabərdir 2 dənə SU-ya. Buradan S-ləri ixtisar edəsək, görərik ki U1 bərabərdir 2 U-ya. U1 bərabər 2 U uyğun gəlir B variantı. Ümumi gərginliyi soruşur. Ümumi gərginlik
Deməli, olacaq U1 ilə U2'nin cəmi. Deməli, U bərabərdir. U1, daha sonra U ümumi deyək buna. U ümumi bərabərdir. U1 üstə gəl U2'ye. U1 2U'dur. U2 ile bərabərdir U'ya. Cəm olar 3U. Deməli, uyğun gəlir C. Beləliklə, kondensatorun tutumu elektrik sahəsinin enerjisine aid 20 dənə test tapşırığının həlli ilə tanış olduz. Əvvəlcədən dediyim kimi, bəyənməyi, paylaşmağı unutmayın. Növbəti videoda görüşərik.